Salam kanalımın daimi izləyiciləri, hər birinizi kanalda xoş gördük. Bu gün mən sizlər üçün çox dadlı, ləzzətli kruasanlar hazırlayacam. Sizlər üçün də maraqlıdırsa, başlayaq hazırlamağa kurasanların xəminə yoğurmaq üçün 200 millilik stəkan ölçüsü ilə bir stəkan ilıq süd götürürük, üzərinə bir stəkan ilıq su əlavə edirik. Ümumi xəmir üçün bizə 90 qram, yəni yarım stəkan şəkər tozu lazımdır. Şəkər tozunun yarısını əlavə edirik süd və su qarışımının üzərinə. Üzərinə də bir çay qaşığı yarım qurumaya əlavə edib bunları qarışdırıb bir 10-15 dəqiqə gözləyirik ki, maya biraz aktivləşsin, bir qədər qalxsın. Daha sonra isə qalan şəkər tozunu da üzərinə əlavə edirik və bir ədəd ağlı sağlam ev temperaturunda olan yumurta əlavə edirik. Çay qaşığının ucunda duz və bir paketdə şəkərli vanil əlavə etdikdən sonra bunları yaxşı-yaxşı qarışdırırıq. Bunları qarışdırdıqdan sonra 650 qram un götürürük. Bu da 200 ml stəkan ölçüsü ilə tam dolu 5 stəkan un eləyir. Unu 2 dəfəyə tökərək xəmiri ilk öncə yaspatulla və ya qaşıqla qarışdırırıq. Artıq xəmrimiz ağırlaşdıqda xəmrimizi əlimizlə yoğurmağa başlayırıq unla bitdikdə hər zaman çalışın ki, 2-3 dəfəyə əlavə edin, çünki onun sortundan asılı olaraq ola bilər sizlərdə 2-3 xörə qaşığı az və ya çox un işlənə bilər. Və beləcə yumuşaq bir xəmir yoğurduqdan sonra ev temperaturunda tam yumşalmış 35 qram kərə yağı götürürük, bu da bir xörə qaşığı yağ eləyir və yoğuraraq yağı xəmirimizə yedirdirik. İlk yoğurduqda biraz xəmir parçalanmış kimi olur, amma bu sizlərə çətin gəlməsin. 1-2 dəqiqə yoğurduqdan sonra görəcəksiniz ki, yağ tam xəmirə yedirdilir. Və xəmir xəmiri yoğurtduqdan sonra xəmirdən mandalin böyüklüyündə 3 e, eyni boyda kündə götürürük. Və bu 3 kündəni ayırıb qoyuruq başqa bir qabın içərisinə. Ağ xəmirin isə üzərini örtüb qoyuruq qalsın 1 saat mayalanсын. Və götürdüyümüz bu 3 kündəlik xəmiri də Ə, demək qoyroq başqa bir qabın içərisinə. Ayrıca bir qabın içərisində 2 xorə qaşığı da kakao götürürük. 2 xorə qaşığı kakao nun üzərinə biz 3 xorə qaşığı yarım ilıq su əlavə edirik, bunu da qarışdırırıq. Mənim istifadə etdiyim kakao tünd olduğu üçün içərisinə 1 çay qaşığı da şəkər tozu əlavə etdim ki, çox acı olmasın. Baxın beləcə bir kütləmiz alınır bir çay qaşığı ilə mən şəkər tozu əlavə etdim içərisinə. Bunu da yaxşıca qarışdırıb əlavə edirik xəmirin üzərinə və xəmiri yoğururuq. Bu da olur kakaolu xəmirimiz. Və bir dəqiqə sizin vaxtınızı alacaq bunu yoğurmaq. Beləcə yoğurduqdan sonra bunu da üzərinə örtüb bunu da ayrıca mayalanmağa qoyuruq. Və xəmirimiz artıq gördünüz kimi çox gözəl mayalanıb. Həm ağ xəmrimiz, həm kakaolu xəmrimiz, hər ikisi mayalandıqdan sonra, demək, stolun üzərinə bir qədər un səpirik, ilk öncə ağ xəmrinin biraz demək, maya qoxusu gəlməmək üçün havasını alırıq, daha sonra isə eyni ölçüdə olmaqla 9 kündəyə bölürük xəmrimizi. Ağ xəmrimizi 9 kündəyə böldükdən sonra əlimizlə beləcə kündəliyirik. Daha sonra isə kakaolu xəmirimizi onda eyni üsulla stolun üzərinə bir qədər un səpiririk. Və bu xəmirimizin də biraz havasını aldıqdan sonra bunu da 3 kündəy bölürük. Eyni ölçüdə olmaqla 3 kündəy bölürük, bunu da kündəliyirik və xəmləri yığırıq bir podnesin inçəsinin içərisinə altına üzərinə un səpirək, üzərlərini örtüb bir qədər saxlayırıq. Mən kündələrimi 15 dəqiqə saxladım. 15 dəqiqədən sonra artıq çox gözəl kündələrimiz mayalanıblar. Mütləq yayılmaq üçün, rahat yayılması üçün mayalandırmaq lazımdır kündələri. Və götürürük ilk öncə ağ xəmirdən başlayırıq. Demək 9 ədəd ağ xəmirimizi və 3 ədəd də kakaolu xəmirimizin hamısını bolca un səpərək bunları yayırıq və yığırıq stolun üzərinə. Öncədən bunları yayıram ki, daha sonra isə hazırlamaq rahat olsun. Ümumilikdə 12 ədəd gündəmiz olur. Gündələrin hamısını yayırıq və yığırıq bir kənarda qalsın. Demək, gündələrimizin də ölçüsü pulov yediğimiz boşqab ölçüsündə olmalıdır. Yəni bu ölçüdə yayırıq gündələrimizi. Və boşqabımızı götürürük, altına un səpəri ki, yapışmasın və gündələrimizi beləcə qoyuruq. 200 qramda ev temperaturunda tam yumşalmış kərə yağı götürdüm. Mənim sonunda yağımdan hardasa bir 20 qram da artıq qaldı. 180 qram yağ işlətdim. Ola bilər ki, sizlər yağladıqda 200 qramın yağının hamısından istifadə edə bilərsiniz, yəni fərq etməz. Yağımız mütləq tam yumşalmış yağ olmalıdır. İlk öncə boşqabın alt hissəsinə un səpiririk ki, ik kündəmizin altı yapışmasın və ağ kündələrimizdən başlayırıq. 9 ədəd ağ kündəmizi üst-üstə qoyarıq. Hamısını bucür yağlayırıq. Yağladı gördünüz kimi gözəyarı olaraq spatula vasitəsilə kündələrin arasına çəkirəm. 9 ədəd ağ kündəmizi üst üstə qoyub yağladıqdan sonra ən sonda isə kakaolu 3 ədəd kündəmizi də üst üstə qoyuruq. 2 kakaolu xəmirimizin arasında, kündələrin arasında yağlayırıq. Ən sonuncu, yəni 12-ci kündəmiz kakaolu xəmirdə. Bunun üzərini yağlamırıq və üzərini salofanla örtürük ki, nar istərlər qalıb qurumasın və 1 saatlıq, saat yarımlıq soyuducunun buzluq olmayan adi gözündə mütləq saxlamaqla ki içərindəki yağlar bəlkəsin. Daha sonra isə 1 saat yarımdan sonra götürürük. 1 saat da saxlaya bilərsiz. Və altına yenə də biraz un səpirik. Əlimizlə ehtimalca xəmirin üzərindən basırıq. Bir qədər də üzərinə un səpərək yavaş-yavaş yayırıq. Yayarkən mütləq çalışın asta-asta yayın ki, qatları qaçmasın və bir qədər üzərindən yaydıqdan sonra alt hissəsini çeviririk. Bunu ona görə edirik ki, qatlar qaçmasın. Və ağ hissədən də bir qədər yayırıq. Beləcə bir az ağ hissəsindən yayırıq, daha sonra isə yenə də çeviririk, yayırıq. Və bu üsulla yayaraq pündəmizi iri bir ölçüdə açıram və mən çalışıram ki, yayarkəndə kvadrat forma verim xəmirimizə ki, kənarlardan çıxıntıları olmasın. Və baxın bu üsulla yaydım. Kakao lu xəmiri 6 sədə qaldı. Baxın, qalınlıq bucır olmalıdır, çox qalın olmalı deyil, nə də çox nazik olmalı deyil və beləcə 3 dənə zolaq kəsdim və üçbucaq formasında beləcə xəmlərimi kəsirəm. Çox bərəkətli bir resept oldu bu reseptlə məndə 30 ədəd qurasan alındı. İçərisinə qoymaq üçün isə təbii ki zövqdən asıdır. Mən damla şokoladdan istifadə etdim. Sizlər həm pletka şokoladdan, damla şokoladdan, qaynanmış, qatılaşdırılmış süddən də istifadə edə bilərsiniz və ya sadəcə boş da hazırlaya bilərsiniz. İçərisinə heç nə qoymaya da bilərsiniz. Bu qalıb təbii təbii ki sizlərin zövqünə. Və baxın bükərkəndə ağ hissədən biz bükürük, kənar hissədən, baxın bükdüyümüz hissədən azacıq bıçaqla çərtirib və damla şokoladı içərisinə yerləşdirirəm. Beləcə bükürəm. Ağ hissə qalır içərisində, kakaolu hissə isə qalır üst hissədə. Burda mən azacıq üzərindən gördünüz kimi oxloqla yayıram, çünki e, digərlərini hazırladıqca hava isti olduğu üçün e, xəmir bir qədər də qalxıb şişir, mayalanır. Ona görə çox azacıq üzərindən e, oxloqla yayıb və içliyi qoyub bükürəm. Bunları məsafəli şəkildə listimizə düzdükdən sonra baxın mən hər kurasanın üzərindən 3 dənə belə bıçaqla çərtirəm. Buna ona görə eləyirəm ki, bişərkən həmin kakaolu xəmirin içərisindən ağ xəmir görünsün. Və bu üsulla çox gözəli alınır kurasanlarımız. Təbii ki, bu da zövqdən asılıdır, bıçaqla üzərini çərtmək edə bilərsiniz. Daha sonra isə üzərlərini salofanla örtdüm, ev temperaturunda 1-25 dəqiqə saxladım. Bu cür edəndə kruasanlar biraz da mayalanır, şişirlər və bişərkən də çox gözəl yumşaq alınır. Üzərlərinə də mən duru yağ, qarğıdalı yağından istifadə etdim ki, istifadəsi ilə kruasanların üzərinə çəkdim və öncədən isidilmiş mebelçi sobamda konveksiya rejimində 170-180 dərəcə arasında bunları 30 dəqiqə müddətində bişirdim. Amma onu da qeyd etdim ki, sizlərdə konveksiyasız sobadsa, adi sobalardansa onda 190 dərəcədə mütləq bişirmək lazımdır. 30 dəqiqə müddətində bişib hazır olurlar. Gördünüz kimi bişdi. Qoydum qaldı bir qədər soyudu. Çox gözəl alınıblar, baxın. Üzəri bir qədər qızarır. Çox qızartlığı görünmür, çünki demək xəmirin üzəri kakaolu xəmir olduğu üçün çox qızartısı görünmür. Baxın bucurlar Çox gözəl, çox ləzzətli, ətirli kruasanlar alınıb. İndi də e, kəsib içərisində sizləri göstərəcəm. Mütləq hazırlayın, çox bəyənəcəksiz. Gördüyünüz kimi kruasanlarımızın üzəri azacıq xırçılçıtlı, içərisi yup yumşaq, dadı isə möhtəşəmdir. Səhərə qalanda isə inanın ki, daha da yumşalır, pambıq kimi olur. Videomu izləyib bəyənən və mənə hər zaman dəstək olub xox sözlər yazan hər kəsə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Yeni videolarda görüşmək ümidilə. Sağ olun, sağlıqlı qalın.